Müdafiə Nazirliyindən bildirilib ki, iyulun 29-u saat 02:45-dən 03:40-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkesər rayonunun yuxarı Sorsa kəndi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli kəndi istiqamətindəki mövqelərini avtomat və qumbar atanlardan atəşə tutdu. Mövqelərimiz tərəfə 10-12 ədəd F1 əl qumbarası da atılıb. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.